Hacı can dualarla e, sev sevdiğimize qovuşa bilərikmi? Dualarla sevdiğimize qovuşa bilərik. İndi məm sevdiyi kimdir? Yəni əgər söhbət peyğəmbərdən gedir. E, o peyğəmbərdən, Əhləbeytən, övlialardan gəlsə, onu Əyəsini deyim. Sevdiyim. Bir nəfər, qoy mən ətimal verən başqadır. Ona da cavab verim, qoy buna da cavab <laughs> <Ona da> verim. <laughs> Biraz məsələn qoy üzləşdirim, qaldırım <laughs> yüksəliyə. <ya. gülüyor> O bir nevər ağlayırmış, adı Seubanddır. Ağlayırmış. Dedilər: "Seuban, niyə ağlayırsan?" Dirdi ki: "Çox narahatam da. Tutaq getdim cənnətə. Cənnətin aşağı dərəcələri var, yuxarı dərəcələri var. Mən cənnətin aşağı dərəcəsində olacağam. Peyğəmbər yuxarı dərəcədə. Mən peyğəmbəri görə bilməyəcəm. Peyğəmbəri çox sevirəm." Elə həy ağlayar ah, da axırda ayə gəldi. Mən yutulur lavarə səd fəulə ayə ki: "Mə'alləzīn an'ama Allahu alayhim minan-nabiyyi vəs-siddiqīna vəş-şuhədā vəs-sālihīn və husnə lakə rəfīq." Ki də ona dinən narahat olmasın mən yəti Allah və rəsul Allahın buyruğunu əməliəsi peyğəmbər axısından getsə elə sevdiyi ilə olacaq el-məru mə mən əhəb hadisdə var bir insan kimi sevsələ ondan olacaq inşallah Hı. yaxşı bu bir mövzunun mənəvi tərəfi ulvi tərəfi Hı. ali tərəfi adam imam zamana bir məhəbbəti ola qəlbində sevgisi ola ondan ünsiyyət qurar ondan rabitə qurar inşallah onlarla birliyi olar ona Hı. da qovuşar bu mənada ikinci də indi ola bilsin bir nevər bir nevəri istəyir ailə qurmaq istəyir Allah'a dua etsin ki arapa da anamın agar o xeyirli desə mənimə o nasibə. İndi e, o da bir dualarla da mümkündür nəsib olsun. Amma özü də bir n ilə məldir, bir addım atmalıdır, bir hərəkət etməlidir. Hər şey duanın üstünə yığmaq olmaz. Təvəssül elməyin üstünə yığmaq. Özü də bir can atmalı, Allahdan bir kömək istəməli və inşallah Allah. Bəlkə həcə şirin duanın soruşulur. <laughs> cəmiyyətdə var ax özümcə. Yəni şirin dua yazılır, bla, nə bilim, <laughs> sevsim bunu bilmirəm. Ona zarafat elədim təbiiqi.